Düşmən üstümüzə ayaq açıb. Belə bir vaxtda hamı yumruq kimi düyünlənib, düşmənə qarşı qalxmalıdır. Doğrudur, Allah olsun. Vətən təhlükədədir. Torpaqlarımıza qəsd olunur. Mənim oğlum kimdən artırdı? Başqaları necə, o da elə. Sən getməsən, o getməsə, mən getməsəm, kim qutarar bizləri bu bəlalardan? Doğrudur. Doğma torpağımızda müharibə gedir. Belə bir məqamda hamı cəbhəyə getməli, lazım gəlsə şəhid olmalıdır. Döyüş olsun sizə. Başbabanlar hamısı getməlidir. Zarafat deyil, o boyda kişi öz oğlunu cəbhəyə yola salır. İnşallah sən də oğlunun qanı yerdə qalmaz bacı. Fikir eləmə. Halal olsun. Halal olsun. Yaşasın vətənin sahip oğulları. Çağlı bir. O gün olsun gəlin. Vətənin çörəyi sənə halal olsun. Halal olsun. Sağlı da yaxşı olar. Hələ belə qaydasın. İnşallah salamat Gəlin mənə qayıtsın, toyunu eləyək. Cemaat, mən də minlərlə başqaları kimi öz oğlumu bu torpağa qurban deyirəm. Qoy getsin cəbhəyə, vətən uğrunda vuruşsun, lazım gəlsə həlak olsun. Bu torpaqlarımız azad olsun. Qəsbkarlardan canlı. İnşallah. Qutaran kimi evimizdəsən. Ama qurban özünə fikir ver ha. Özündən müğayyət ola. Sigaret çəkmə, özünü soğuğa vermə. İstəyəcəkdə qoymuşam. Yun corab da eşitdin. Хорошо da. Dikkat! J201 nömrəli isə minik başlanır. Внимание! Начинается посадка на рейс Ж2001. Dikkat! J201 nömrəli reislə uçan təyyarə 2 saat yarımdan sonra İstanbul'a inəcək. İnşallah. İnşallah. Altı ildir ki, doğma torpaqlarımızda qanlı qadalı müharibə gedir. Neçə-neçə şəhərlərimiz, kəndlərimiz, nankör qonşularımız tərəfindən zəbt edilib, viran qoyulur. Bu ədalətsiz müharibədə ilk uğursuzluqlarımızın bir çox səbəbi var. Onlardan ən əsası, ordu quruculuğunda buraxdığımız səhvlərdir. Biz ordu yaradarkən onun əsas amilini, bazasını yaddan çıxartmışıq. Belə baza 4-cü ordunun poligonları, mülki binaları və hərbi texnikası ola bilərdi. Ancaq Sovet ordusu ərazimizi tərk edərkən, hərbi texnikanın bir hissəsini yararsız hala saldı. Yerdə qalanlarının axırına isə özümüz çıxdıq. Əgər səriştəmiz, bacarığımız olsaydı, ata-baba torpaqlarında qaçqına, didərginə çevrilmiş, heç bir şəraiti olmayan, çadır şəhərciklərdə yaşayan soydaşlarımızın əksərini 4-cü ordudan qalmış belə mülki binalarda yerləşdirə bilərdik. İlk günlərdən ordu quruculuğunda yol verilmiş nöqsanlara qarşı etiraz səsini ucaldanlardan biri də polkovnik leytinant Sabir Haşimovdur. Bu ordu qurmaq işi, quruculuğu işində böyük səhvlər olur. Bu səhvlərdən biri odur ki, ən başlıcası ondan ibarətdir ki, o vaxtı biz hərbi texnikanı qəbul edən vaxt, 4-cü ordunun texnikasını qəbul edən vaxt böyük səhvlərə yol vermişik. Bu səhvlər də ondan ibarətdir ki, biz hərbi texnikanı qəbul edən adamlar özləri hərbçi, mütəxəssis olmublar. Tamamilə səriştəsiz adamlara, mülki adamlara hərbi texnikanı qəbul etmək havalı olunub. Müasir müharibələrdə qələbə rəmzi sayılan silah, döyüşçünün yaraşığı, yarağıdır. Hərbi texnikanı göz bəbəyi kimi qorumaq, hazır döyüş vəziyyətində saxlamaq, sıravi əskərdən tutmuş, komandirə kimi hamının vəzifə,
vicdan borcudur. Hala, Elemşah. Ha. Götür. Birin onu. Birini? Elemşah. Gel. Götür. Böyle. Ha, ne var? Salam. Selam. Gel içeri, soğudu. Döşe gelsin. Hava soğuktu. Adamın elleri, ayakları Benim de ellerim üşüyor, ne olsun? soğukların içinde. Elce yoktu. Kitap var. Min bir gece. Değiller entika romandı. Verim okuysan. Ne olur? Hiç ne olmayıp Cenab-ı Zat. Böyle. Salda düşüyor, vermeye de bir şeyimiz yok. Gönüllü sen. Böyle. Adın famili. Şahin Cebrailov. Deməli könüllüsən. Böyle. Cəbhəyə könüllü gəlirsən. Amma könüllü pul xərcləmək istəmirsən. Bala, sənin taytuşların vətən yolunda canlarından keçirlər. Amma sən könüllü ola. Axı mən neynəməliyim? Şahin Cebrail. Gel gidi. Gir. Pulun var. Maşını görürsen. Orada her şey var. Can dermanı, kuş sütü. Hoş geldin. Şahin Cebrailov. Yaxşısındandır. Əlasından. Hə, nə var, nə lazımdır? Varsa Ala, nə hətrin istəyir var? əlcək. Əlcək var. Əlcək. Əlcək var, amma yun sviterlə bir yerdədir. Bax, görürsən əlasındandır. Buyur. Ala, ver bura görür. Apa, sağlıqla qismət. Çox sağ ol. Yüzünü görmediğim, adını bilmediğim əskər balam. Bu sovqatları öz əllərimlə toxumuşam. Əllərimin hərarəti səni qısındıracaq. Torpaqlarımızı düşməndən azad elə. Gözümün ışığı. Mənim oğlum Şahin Cebrailov dəstgərlikdədir. Hamınız mənim evladlarımsınız. Allah sizə yar olsun. Suna Cebrailova, Bakı, Vidadi küçəsi 22.